dəqiqə bağışlayın. Zəhim bəy də sözün üstünə gəlib çıxdı. Biz bu meydandan dağılıb hələ öz işinin dalınca gedəcək. Rəhmə, bir dəqiqə, bir dəqiqə bağışlayın. Burada mücavaz halın qabanda da olur. Halın qabanda mısın deyə? Bəli, deyil. Deyil. Sana sözüdür, sana sözüdür. Ona görə də demişdik ki, hərbi qüvvələr siyasi işə qarışmayacaq. Bu söhbət mənim sözümdür. Rəhim bəy, nə deyəcəksən? İndi sözünü qursun, deyək. Büyünləri söz çaldırlar, mən hakimiyyəti götürmək istəyirəm. Canım mənə heç də lazımdır. Mənə heç də lazımdır, inanın Allaha. Amma belə getsə, mən hərbi vəziyyəti elan edib özümdə başçılıq eləyəcəm. Mən sizə deyirəm, bir dəqiqə sakit olun. Sakit olun. Bu Azərbaycan xalqəmdir, mövzəm hər yerdən danışma, dayan. Laçın əldən gedir, nə ilə saxlayın? Nə hərbi səfərbərliyi, orada olanlar, orada dayanırken hərbi səfərbərliyi elan edeyim. Asakal, o lazımdı birinci, sonra bu lazımdı. İkisi lazımdı, onda ikisini bir yerde aparmağı bacaran adam gelsin benim yerimde otursun, ben bacarmıram onu. Bunları, bu adamları eyleşin, oturun yerinizde. Bu adamları eyleşin, eyleşin, rica ederim. Bu adamları Əlfəz Elçi bəy o kadar kanun pozğunluğuna imkan verirdi ki, ona göre bunlar bu kadar burada hareketler edirlər. Ben buna təəccüblənmirəm. Ben bunların hamısını Naxçıvanda görmüşüm. Ben bunu təəccüblənmirəm. Siz narahat olmayın böyle şeyler. Heç de narahat olmayın. Narahat olmayın. Narahat olmayın. Narahat olmayın. Narahat olmayın. Eyləşin. Eyləşin, eyləşin, eyləşin. Ben bunların hamısını görürüm. Sözler deyip bu meselanı ayrı ayrı istiqamətlere yönlendirmesi mende çok büyük narazılık hissi doğurur. Ben Naxçıvandan bura özüm gelmemişim. Beni bura davet edeyim. Çıxış edərkən demişdim. Mən Azərbaycana xalqımla bir yerdə olmaq və xalqımın bağlı gündə ona köməkçi olmaq üçün gəlmişəm. Onda məni qəbul etmədilər. Ondan sonra da demişəm, dəfələrlə də demişəm, mən heç bir vəzifə tutmaq iddiasına deyiləm. Bu gündə deyiləm. Bu dəqiqə buradan çıxıb gedə bilərəm. Ancaq bəzi adamların heç bir iş görmədən gəlib təsadüfi bu salda oturub bağır vəziyyətdə məsələnin mürəkkəbləşdirməsi məni hiddətləndirir.